əsas nəyinə əlaqədardır və biz necə bilək, bunun qarşısını necə alaq? Bu travmadan da yarana bilər. Ağrı şiddətli olsun və bloklasın oranı. İltihaplanmış əzələlər. Demək, havalar dəyişir. Yazda, payızda. Məncə, bir çox insanlar bu bellə bağlı narahatlığını yaşayır. Beli tutulur. Bu adətən də bel yırtığı olan insanlarda daha çox məncə protuziya məsələləri də var burada. Və mən bunun canlı şahidiyəm. Çox şiddətli ağrılar var idi məndə həqiqətən də. Tural həkimin yanındayam, Kratonda. Xoş gördük sizi. Bu sahə üzrə peşəkar və əli şəfalı olan həkimlərdən də Tural həkim. Tural həkimin yanına çox ağır vəziyyətdə gəlib, çox rahat gəzib gedən insanlar olub. Bu əsas nə ilə əlaqədardır və biz necə bilək, bunun qarşısını necə alaq və nə eləmək lazımdır? Deməli, təkcə oturaq həyat tərzi deyil ümumiyyətlə. Bu travmadan da yarana bilər, yüklənmədən də yarana bilər. Ağır çəkidə. Ağır çəkidən həyat tərzi sürənlər, yük qaldıranlar da ola bilər, düzgün qaldırmamaqdan yarana bilər. Sonra əzələ korsetinin, yəni əzələ tonusunun normal olmamasından yarana bilər. Artıq çəki ola da bilər, olmaya da bilər. Yəni, faktorlar çoxdur. Əsas məsələ nədən ibarətdir? Sizin bel nahiyyəsinizə qulluqsuzluqdan. Bütün bu, bundan... Qulluq nəyə nəzərdə tutursunuz? Biz nəyə nəməliyik? Xüsusi idman hərəkətləri var ki, onu siz eləməlisiniz. Yəni, yarım saatdan bir, 45 dəqiqədən bir durmalısınız, ayağa oturmalısınız ki, biraz qan dövrən hərəkət eləsin, əzələ hərəkət eləsin. Sonra səhər-səhər xüsusilə drenaj sistemini bütün bədəndə aktivləşdirmək üçün xüsusi hərəkətlər var, onları eləmək lazımdır. Yəni, bu idmanları eləmək üçün də hər hansı bir zala, nə bilim, bir hansı bir məkana da getməyə ehtiyac yoxdur. Elə olduğunuz məkanda aerobik hərəkətlərdir, havada belə ayağı qaldır, endir. Bu tipli hərəkətlərdir ki, onu eləmək lazım ki, əzələ sümük münasibəti var. Həmin münasibət normasında saxlanılsın. Bu nə deməkdir? Yəni, siz oturanda əzələrimiz basılır, basıldığına görə qan dövranı ora gəlmir, əzələ başlayır yumşalmağa, boşalmağa. Əzələ boşalandan sonra əzələ nədir? Amortizatordur da, bədənimizin amortizatorları. Yəni sümüyün biri buradadır, biri buradadır, biri onun üstündədir, biri onun üstündə belə saxlayır bunu. Əzələ boşalandan sonra sizin artıq başlayır yük düşür birbaşa olaraq onurğaya. Onurğaya düşən yük onurğanın bərk strukturları hesab elədiyimiz sümüklərə ilkin başlanğıcda təsir eləyə bilmir, amma uzun illər boyu keçdikcə təsir eləyə bilir. Ona görə vurur o yarım yumşaq struktur dediyimiz disklərə. Onlara yük çox düşür. Bu sanki yüklü yük maşınları olur. Bəli. Yükü çox vuranda təkəri belə çox yastılanır. Bəli, bəli, bəli. Eyni mexanizmdir. Mən məsələn üzgüçülük bir qədər başladım, ağrılarım çəkildi belə deyək də. Bəli. Amma məsələn uzun bir müddətdə fizioterapiyaya götürmüşdüm. Yəqin insanlar bir çox xəstəliyi olanlar da onu edə bilər. Zamandan itdi o məndə. Amma yenə baxın bu sentyabr ayı gəldi. Özü çox qəribədir ki, bir məqam olur, əyilirsən, ondan sonra qeyri mümkündür. Çox ciddi də narahatlıq verir. Sinirlərinə toxunur insanın. Əsəb keçirirsən, heç nə eləyə bilmirsən. Əslində o tutma bilirsiniz nədir? Tərpənə bilmirsən. O bədənin müdafiə refleksidir. O tutma olmasa, həmin o yırtıq kütləsi və yaxud əzələ kütləsi siniri zədələyər, insan şikəst qalar, ömürlük. O, Allah Tealanın bizə bəxş elədiyi bir lütfdir. O mexanizmi qoyub içimizə ki, ağrı şiddətli olsun və bloklasın oranı, qoymasın hərəkət eləməyə. Başa düşdüm. Yaxşı. Yaxşı. Yəni, bu ya müalicə almalısınız, mütəmadi olaraq. Yəni, ağrı bir də son bir şey, turnik hərəkətləri deyirlər. Turnik hərəkətləri məsləhət deyil. Kəskin dövrdə ümumiyyətlə olmaz. Kəskin dövrdə ümumiyyətlə olmaz. Amma turnikdə dartınmağın belə təsiri o qədər də yoxdur. Turnikdən baş aşağı sallana bilsəz, o daha effektivdir. Xüsusən də baş aşağı sallanıb orada press hərəkətləri eləmək o daha yaxşıdır. Çünki bədənin yükü azalır, belə düşən yük olmur, vakum vəziyyətində qalır bel və siz o yükü azalmış əzələni işlədirsiniz. Amma üzmək məsləhət. Üzmək məsləhətdir. Burada bir dənə xırda bir nüans var. Biz üzgüçülüyə nə kimi baxırıq? Profilaktik məqsədlə mi, müalicə məqsədi ilə mi? Yox, müalicə deyil bu. Məsələn, kəskin dövrdə mən pasientlərə qadağa qoyuram ki, qətiyyən üzmək olmaz. Çünki siz orada işlətdiyicə o bel əzələlərin sinir zədələnə bilər. Həm də kəskin dövrdəki iltihabı proses baş verir. O iltihabı prosesin özü suyla kontaktı olanda daha da kəskinləşir. Ona görə su prosedurları adətən kəskin dövrlərdə qəti qadağandır. Amma profilaktik olaraq idman növləri içərisində ən yaxşılarından biri üzgüçülüyüdür.
məsləhət görürəm üzməyə. Orada da xırda nüanslar var. Su temperaturu normal olmalıdır. Siz yaş baldada çox qalmamalısınız. Bəli. Oradan çıxıb isti saunaya getmək olmaz. Saatlarla oturma olmaz və s. Burada xırda-xırda məsələlər var. Bir sözlə, Kratona gəlin. Mən bilirəm ki, mənim ətrafımda da, dostlarımda da, tanışda da bu sahədə bu cür ağırlar çəkən insanlar çoxdur. Gəlin Kratona, Tural həkimin yanına. Siz effekti görəcəksiniz, həqiqətən də elədir. Yəni, mənim deməyim bir yana, pasiyentləri onu təsdiq edə bilər. Və biz başlayaq prosedura icazənizlə. İltihaplanmış əzələlər. Burada reabilitasiya otağı sayılır və burada bütün, belə deyək də, bax, bu gördüyünüz avadanlıqlar, qurğular ki var, onu Tural həkim özü yəni, formalaşdırıb, hamı, hər kəsə müxtəlif cür tətbiq edilir. Yəni, onun ağrısından və yaxud da digər formatdan asılı olaraq mən də növbəti proseduru, bax, elə burada qəbul edəcəm. Başlamaq istəyirəm.